Hər zaman yüksək səviyyəli tibbi xidmət göstərən Nərgiz Klinikası yeni ildən artıq yeni ünvanda fəaliyyətini davam edir. Yeni ildən yeni ünvanda. Bütün sahələrdə yüksək keyfiyyətli tibbi xidmət göstərən Nərgiz Klinikası bundan sonra yeni ünvanda fəaliyyət göstərəcək. Sabit Rəhman küçəsi 11 ünvanında fəaliyyətini davam etdirən Nərgiz Klinikasında bütün tibbi xidmətlər göstərilir. Burada kosmetologiya, ginekologiya, dermatologiya, fizioterapiya və digər sahələrdə yüksək ixtisaslı həkimlər tərəfindən müalicə və müayinələr aparılır. Klinikamızın bütün tibbin bütün sahələrini əhatə edən yeni ünvanda demək olar ki, təbii üsullarla müalicə mərkəzi olmaqla yanaşı, həmçinin də təbii üsullardan başqa konservativ müalicə üsullarından da geniş istifadə olunacaq. Bundan başqa yeni ünvanda bundan sonra cərrahiyyə şöbəsi də əlavə olaraq fəaliyyətə başlayacaq. Yeni ünvanda yeni, yəni nailiyyətlərlə gəlmişik. Təbii ki, bu bilirik ki, Nərgiz Klinikası təbii üsullarla müalicə mərkəzi kimi çox tanınmış bir mərkəzdir. Bugünkü günü klinikada yeniliklərlə yenə də əhalinin xidmətindədir.